yuxarıya aid olanların video görüntüləridir. Yəni mən ondan sonra başa düşdüm ki, qardaş, bunlar bilirsiniz nəyə görə bugünkü gün sokar hakimiyyətdədir. Amma mən indi onu başa düşürəm. Çünki bunların əllərində kompürləri var. Rövnək Abdullayeva işləyən Rəşad Əliyev, yəni bu adam ki, prokurorların, polis rəislərin, nə bilim, yatağına belə girə bilən insan, yəni mən şübhələnmirəm ki, yəni mən nəyə görə, onu bilirəm, ha, mən, yəni mən daş burada vurğulamışam, yəni bizim dövrdə mən o şeydə şəxsən özün iştirak eləmişəm, şeyin, nə donadı, köhnə prezident var idi, Mütəllibovun, qızının, gəlininin bir şey, salon var idi, saç salonu, ağzının o atışma olanla üzbüz, belə bir dairəvi, qabağı da belə dairəvidir. Və o əkmək dönər deyirlər, onunla üzbüz, yəni Bakını tanıyanlar hansı bilir mən adam deyirəm. Orada o xanım bir oğlanla, Yusif adında, biz nəyə görə nə dəqiq o söhbəti bilirəm? Çünki ora kameranı belə biz qoymuşuq. Yəni o qızla işdən sonra, yəni oranın müdürü həmən qız idi. Sonradan bildi ki, Mütəllibovun gəlini idi o, həmən qız. Bir dənə də maşını var idi, balaca belə sabun qabı bason bir şey idi. Tida idi, nəsə belə bir şey idi. Yəni biz ona kamera səs şeyləri qoymuşduq. Yəni biz o şeyi tutmuşduq. Və Rəşad Əliyev onu şantaj edirdi. Və oğlanın da şəxsiyyəti məlum olmuşdu ki, Targovda. Obyektlərin 90% həmən oğlana məxsusdur. Yusif, Yunusun oğlu deyirlər. Yunusun oğlu, Yunus. Onun oğlu deyilən bir adam var. Yusif. Adı da, familiyası bir tərdir. Yəni, demək istəyirəm ki, bugünkü gün, indi qorxun ki, onun bir qardaşı Interpolun mahvinidir, Zaur adında. İndi qorxun ki, sabahları Interpola mənə versinlər ki, axtarı şeylər edəsinlər. Çünki belə şey eləmək kimi açıqlamaq. Yəni, kameranı siz niyə quraşdırmışdınız ki, ora? Səbəb nə idi? Mən bizim və deyirdim də, bizim və görsənməyən tərəflərimiz də var idi. Görsənən tərəflərdə tədbirlər var idi. Yəni, sizə komanda verilir ki, gedin kameranı gizli quraşdırın. Bəli. Biz yeyib gizli quraşdırırdı gecə ilə. Polis əməkdaşını ağız-burnunu bağlayırdıq. Yəni, belə daxil olurduq ki, onu tərkislaq edirdik. Yəni, heç nəyini əldə edmirdik. Prosta, yəni ki, güya basqındır. Müəyyən tədbirlər, bələdiyyədə olub, bələdiyyəyə qulaq asmışıq. Prosta bilmirəm niyə. Hamca sonradan başa düşdüm ki, həmən bələdiyyəni apardılar. Rüşvətlə qoydular içəri. Həmən bələdiyyəni, Binəqədinin bələdiyyəsinin otağına belə biz kırıq qanırlar. Yəni, bunu siz sokar edirdi bunları? Rəşad Əliyev edirdi. Sokarın Təhlükəsizlik İdarəsinin rəisi. Sokarın Vuran Əli.